Kürdəmirin 1370 abonenti olan Sığırlı kəndində 959 abonent əhatə edən elektrik şəbəkəsi yenidən qurulub. Qalan 411 abonent əhatə edən elektrik şəbəkəsi isə qarşıdakı dövrdə yenidən qurulacaq. Bu haqda daha ətraflı növbəti sujetdə. Kürdəmirdə elektrik enerjisinin fasiləsiz və dayanıqlı verilişinin təmin edilməsi üçün işlər aparılır. Sakinlər bundan əvvəl elektrik enerjisinin verilişində fasilələrin olmasından əsasən qış aylarında çox əziyyət çəkdiklərini deyirlər. Əvvəldən işıqlarımız dedikcə çox zəif idi. Demək, adi bir küləkdə məhəllə yox, ümumən bütün sahələr demək olar ki, küləyin nəticəsində işıqdan məhrum olurdu. Bugünkü günümüzə mən deyərdim ki, min şükür ki, bu formada xətlə çəkilib, qəşək kabeldir, nə külək təsir edir, nə işıqsız qalırıq, heç bir günümüz olmuyor işıqsız qalaq. Biz çox acınacaqlı vəziyyətdə yaşayırdıq. Bir də görürdün ki, işıqlar söndü və yaxud da tok düşdü bir-birinin üstünə, elektriklə işləyən elektriklərimiz xarab olurdu. İndi razıyıq, hökumətimizdən də onu düzəldib başa çıxanların hamısına öz minnətdarlığımızı bildiririk. Artıq bu çətinliklər geridə qalır. Sakinlər indiki şəraitdən razılıq edirlər. Küçələr boyu köhnə elektrik dirəkləri, elektrik naqilləri yeniləri ilə əvəz olunub. Yeni smart tipli sayğaclar quraşdırılıb. Hər hansı bir hadisə baş verməsə, enerjinin verilişində fasilə də olmur. İndiyə qədər Kürdəmirdə işıq məsələsində problemlər çox idi. Son vaxtlar köhnə xəttlər, köhnə məftillər hamısı yenisi ilə əvəz olunub, kabelləşmə gedib, əvvəlki kimi heç bir problemimiz yoxdur. Sayğaclarımız da gözəldir, işləyir, kartlaşdırılıb hamısı. İnsanlar heç bir əziyyət çəkmədən gedib kartlarını yükləyirlər. İşıq məsələsi problemsizdir. Qeyd edək ki, Kürdəmir elektrik şəbəkəsi rayon ərazisində 24531 abonentə xidmət göstərir. Azərişıq Açıq Səhmdar Cəmiyyəti dövründə 205 kilometr açıq naqillər SIP kabellə əvəz edilib və 54,6 kilometr 10 kilovoltluq xətt yenilənib. 7789 ədəd yeni dayaqlar bərk edilib. Rayon ərazisində 41 ədəd yeni transformator, 10892 ədəd yeni müasir tipli smartkart sayğaclar quraşdırılıb. Hal-hazırda rayonun Ərəb Qubalı, Pirilli və Məhərrəmli kəndlərində yenidən qurma işləri davam edir. Səadət Ayazqızı, Samir Cəbiyev, Səmaya Quliyeva, ATV Xəbər.